Aha, sizi yenidən salamlayıram. Bugün mən sizə sinifin idarə edilməsi mexanizmləri haqqında danışacağam. Biz bu mexanizmlər daxilində həm gözləntilərlə, həm prosedurlarla tanış olacağıq, həm də buzqıran strategiyalar haqqında fikirlərimizi bildirəcəyik ki, bunlar nə üçün faydalıdır və nə üçün bunlar istifadə olunur. Mən ilk olaraq sizinlə bir ekran paylaşımı edəcəyəm. Ekran görürsünüzmü? Bəli, mən. Aha. Demək, sinifin idarə edilməsi. Mən sizə keçən dəfə də bu barədə qısa məlumat vermişdim. Biz bugün bunu kompleks şəkildə keçəcəyik. İlk olaraq sinifin idarə edilməsindən biz danışacağıq. Biz bilirik ki, müasir dövrdə 45 dəqiqəlik dərsi həyata keçirmək üçün, yəni səmərəli həyata keçirmək üçün müəyyən yollar var. Biz bu yollardan son dövrlər bütün dünyada ən çox istifadə olunan hissələri təqdim edəcəyik. Bunlara gözləntilər, prosedurlar, qaydalar, sinifdaxili konfliktlərin həll edilməsi və s. hissələr daxildir. Gözlənti nədir? Biz görürük ki, burada 3 ədəd bir gözlənti vermişik. Hamıya hörmətlə yanaşın, məsuliyyətli olun, təhlükəsizliyə riayət edin. Təbii ki, gözləntilər çox ola bilər, amma biz ən çox son 3 ildə, son 4 ildə bu gözləntilərin testlərdə qarşımıza çıxdığını görmüşük. Bəs bu gözlənti nə üçündür? Məsələn, təsəvvür edin ki, biz uşağa deyirik ki, hamıya hörmətlə yanaş. Uşaq əslində hamıya hörmətlə yanaşmaq istəyir, amma bilmir ki, bunu necə eləsin. Bunun necə olmasını biz onun tapşırıqları ilə veririk. Məsələn, şagirdə deyirik ki, sakit işləyin və başqalarının rahat işləməsi üçün şərait yaradın. Bu nə deməkdir? Hamıya hörmətlə yanaşın deməkdir. Başqaları danışanda diqqətlə dinləyin və sözünüz olanda əlinizi qaldırın, növbənizi gözləyin, nəzakətli sözlərdən istifadə edin. Yəni, şagird bunu yerinə yetirirsə, demək bizim bu gözləntimizi əmələ gətirir. Bizim şagirddən gözləntimiz hamıya hörmətlə yanaşındır, şagirdən istədiyimiz hərəkət isə bunlardır. Belə olan halda şagird də rahat bilir ki, bəli, mən hamıya hörmətlə yanaşmaq istəyirəmsə, mən bu fəaliyyətləri etməliyəm. Və yaxud məsuliyyətli olun gözləntisi. Dərsə vaxtında gəlmək, tapşırıqları vaxtında yerinə yetirmək, sinifə girərkən bütün materialların yerində olmasını təmin etmək, əmin olmaq, təmin etmək yox, əmin olun ki, bütün materiallar yerindədir. Bu nə deməkdir? Bu məsuliyyətli olun gözləntisinə aiddir. Yəni, müəllim sadəcə desə ki, məsuliyyətli olun, uşaq deyəcək ki, məsuliyyətli olmaq üçün mən nə etməliyəm? Və bu hərəkətlər onu göstərir ki, müəllim artıq ona yol da göstərir ki, bu qaydaları elə, bu cür hərəkət elə ki, məsuliyyətli olasan. Və yaxud növbəti gözləntimiz nədir? Təhlükəsizliyə riayət edin. Sinifdə və dəhlizlərdə sakit yeriyin, əl və ayaq hərəkətlərinizə nəzarət edin, hər hansı bir hadisə baş verdikdə dərhal müəllimlərinizə və yaxınlıqdakı böyüklərə bildirin. Bunlar hamısı gözləntilərə aiddir. Gəldik prosedur və qaydaya. Ümumiyyətlə, yadda saxlayaq ki, gözlənti ilə yanaşı, qayda və prosedurlar da sinifin idarə edilməsində vacib komponentlərindəndir. Çünki prosedur olmasa, vaxt itkisi yarana bilər. Qayda olmasa, dərs nəzarətdən çıxa bilər. Və ilk olaraq burada çalışacağım ki, qaydalar haqqında danışım. Qaydalar bəzən gözləntilərin sərt forması hesab edilir. Elə bil ki, müəllim qaydalardan ən son halda istifadə edir. Bir var gözlənti, müəllim uşaqdan gözlənti istəyir. Məsuliyyətli olun, təhlükəsizliyə riayət edin, hamıya hörmətlə yanaşın, bu gözləntidir. Amma bunlar daha da sərt formada tətbiq olunanda çevrilir, olur qaydaya. Qaydalar, yəni şagirdlərdən nəyə əməl etmələri gözlənilir? Qayda bu deməkdir. Biz şagirddən nəyə əməl etməsini gözləyirik? Qaydalara görə iki cür nəticə ola bilər. Müsbət nəticə, bir də mənfi nəticə. Müsbət nəticə odur ki, şagird müvafiq qaydada davranış nümayiş etdirsə nə əldə edəcək? Biz bunu şagirdə öncədən bildiririk. Mənfi nəticə də odur ki, şagird qaydaları pozduqda onu nə gözləyir?
Və görürsünüz ki, bu iki hal, həm müsbət nəticə, həm mənfi nəticə yenə də şagird üçün sinfi idarə edilməsi üçün uyğun istiqamətdir. Bundan əlavə bəzi müəllimlər düşünür ki, sinifdə qaydaların sayı çox olmalıdır. Amma əslində optimal qayda sayı var 3-5 arası. Əgər siz istəyirsinizsə ki, sizin sinifdə qaydalar tam şəkildə əməl olunsun, düzdür, sinifdən sinifə fərq var, amma bütün məktəb sinifləri üçün, bütün məktəb daxili hissələr üçün tövsiyə olunur ki, 3-5 arası qayda olsun. Bu optimaldır. Həddindən artıq sayda qayda tərtib etmək həm sinifi həddən artıq çərçivəyə salacaq, addım ata bilməzlər, sərbəst ola bilməzlər, həm də şagirdlər üçün də çətindir ki, onları yadda saxlaya bilsin. Ümumiyyətlə, sinif qaydaları tərtib edərkən cümlə quruluşuna da fikir vermək lazımdır. Ümumiyyətlə, neqativ şəkilli qayda olmaz. Necə, məsələn, yox, olmaz kimi ifadələr məsləhət görülmür. Məsələn, qaçmaq olmaz fikri, məsələn, bu qayda kimi mütəxəssislər tərəfindən sevilmir. Onun yerinə, məsələn, biz deyə bilərik ki, biz məktəbdə ancaq yeriyirik. Yəni, qaçmaq olmazla ancaq yeriyir, eyni fikirdir, elə deyilmi? Amma ancaq yeriyir biz deyəndə bu daha pozitiv olur, negativ olmur. Ona görə qaydalar qoyanda belə qorxulu sözlərdən, əmr formalı sözlərdən istifadə etmə məsləhət görülmür. Çünki aqressiya yarada bilər, bu aqressiya da həmin qaydanın yerinə yetirilməməsinə təsir edə bilər. Və bir də biz demişik ki, qaydalar ümumi qaydalara, bir də xüsusi qaydalara bölünür. Ümumi qayda odur ki, bütün məktəbə, bütün kəsimə aiddir. Xüsusi qayda isə ondan ibarətdir ki, o yalnız müəyyən qrupa aiddir. Məsələn, burada göstərmişəm. Ümumi qayda, məsələn, nəzakətli və yardımsevər olun. Xüsusi qaydalar, məsələn, zəngdən əvvəl sinifdə olun. Xüsusi qayda zəngdən əvvəl sinifdə olmayanlara aiddir ki, bu qayda onlar üçündür ki, onlar bunu əmələ gətirə bilsinlər. Gəlirik prosedurlara. Prosedurlar nə üçün lazımdır? Biz burada 3 dənə prosedur göstərmişik. Sinif müzakirəsi proseduru, şagirdlərin diqqətini müəllimə yönəltmək üçün prosedur, müəllimdən kömək istəmək üçün olan prosedur. Bu 3 prosedur nəyi göstərir? Mən sinifdə, məsələn, deyək ki, sinifdə müzakirə gedir, müzakirə zamanı biri o birisinin sözünü kəsir, biri yersiz danışır. Bunlar nəyə təsir göstərir? Vaxt itkisi yaradır. Müəllim bunu prosedur formaya salır. Deyir ki, biri danışanda digəri danışmamalıdır. Kim danışmaq istəsə əlini qaldırmalıdır. Belə olan halda sinifdə daha müvafiq, uyğun, səmərəli mühit yaranır. Ağız deyəni qulaq eşidir bu qaydada. Və yaxud müəllim bir mövzu açılır sinifdə və yaxud bir zarafat yaranır sinifdə. Müəllim indi həmin zarafatdan sonra dərsə keçid eləmək istəyir. Görür ki, nəsə uşaqlar qulaq asmır. Uşaqları mövzuya gətirmək çox çətindir. Müəllim bu zamanda prosedurdan istifadə edə bilər. Məsələn, müəllim uşaqlara öyrədir ki, mən haçan əlimi qaldırdım, demək ki, qələmləri yerə qoyun, mənə baxın, sakitcə məni dinləyin. Bunu artıq bütün sinif bilir. Müəllim artıq bu işarəni uşaqlarla məşq edib dəfələrlə və öyrənir. Və yaxud müəllimdən kömək istəmək üçün prosedur. Təsəvvür elə ki, müəllim dərs icra edir, bir uşaq davamlı əlini qaldırıb. Görür ki, müəllim buna baxmır, hələ də əlini qaldırır. Hələ bəzi uşaqlar var ki, ayağa qalxıb yenə də əlini qaldırır. Hələ bəzi uşaqlar var ki, əli qalxmış vəziyyətdə müəllimə qədər gəlir ki, ay müəllim mənə bax. Bu nədir? Fikri yayınmasına təsir edə bilir. Bu zaman müəllim prosedur düşünə bilər. Burada bir nümunə vermişik. Məsələn, əlimizi qaldırırıq, səbirlə müəllimin bizi görməyini gözləyirik, səbirlə müəllimin bizə yaxınlaşmasını gözləyirik, o zaman fikrimizi bildiririk. Proseduru yaratmağın 3 qaydası var. Öyrət, məşq et, möhkəmləndir. Bunu əgər sentyabrdan başlayırsınızsa, bir ay çətinlik ola bilər. Ondan sonra isə həmin prosedur hərəkətləri bütün sinif başa düşəcək. İndi burada bir məqam var ki, ümumiyyətlə müəllim aşağıdakı hallar üçün əvvəlcədən prosedurlar tətbiq edə bilər. Bu hansı hallar ola bilər? Dərsə gecikən zaman sinifə daxil olanda. Məsələn, müəllim deyir ki, mən dərs icra edirəm. Sən dərsə gecikmişsənsə qapını döy, mənə demədən keç, əyləş. Məsəl üçün deyirəm, amma. Çünki sən mənə desən, məndən icazə alsan, mənim fikrim yayınar, uşağın fikri yayınar. Sən keç, əyləş, tənəffüsdə mənə yaxınlaşıb səbəbini deyərsən. Diqqəti müəllimə yönəldilməsi lazım olanda, iş vərəqlərini ötürəndə,
Məsələn, müəllim iş vərəqələrini ötürəndə dəfələrlə demir, keçən dəfə kimi eləyək, bu cür eləyək. Sadəcə bir dənə qayda öyrədib, prosedur öyrədib, ona əməl edirlər. Dəhlizdə hərəkət edəndə prosedur var, tapşırığı tez bitirəndə prosedur var, müəllim sinifdə olmayanda prosedur var, sinif müzakirələrində iştirak zamanı var, summativ qiymətləndirmə zamanı köçürmə halı baş verəndə prosedur var. Onu böyüdə bilmirik orada, çünki orada summativ gedir axı. Köçürmə halı varsa, müəllim öncədən bir prosedur qoyur ki, kim bu halı eləsə, bu cür tanınsa, o adam bu qaydayı eləməlidir, buna riayət eləməlidir, və sinifdə summativin mühitin pozmamaq şərti ilə. Sonra əməkdaşlıq şəraitində işləyəndə, sual verəndə, təhlükəli hallar, zəlzələ, yanğın zamanı və yaxud əlavə material lazım olanda və yaxud sinifi tərk edəndə, bütün bu sadaladığım hallarda prosedurların olması sinifdə səmərəli mühiti əmələ gətirir. Sonra biz nə deyə bilərik başqa halda? Bunu da mən qeyd eləməliyəm ki, şagirdlər bəzən prosedurlara riayət etməyəndə bunun da səbəbləri var. Bir də məsələn, hansı müəllim deyə bilər ki, mən artıq neçə aydır çalışıram, prosedurlar qoyuram, lakin prosedurlara şagirdlər əməl etmir. Bunun səbəbi nə ola bilər? 3 səbəb var. Birinci səbəb budur ki, müəllim prosedurun nədən ibarət olduğunu öyrətməyib. Adını çəkib, amma öyrətməyib. İkinci səbəb, şagirdlərə prosedurlara necə riayət etmək öyrədilməyib. Yəni, qaydanı, hərəkəti bilmirlər. 3. Müəllim sinifi prosedurlarla idarə etməyə vaxt sərf etmir. Yəni, müəllim axı əvvəl öyrət, məşq et, möhkəmləndir hissəsi var. Müəllim əgər bunlarla zaman keçirməyib, yəni bunlarla məşğul olmayıbsa, əlbəttə prosedurlar yerinə yetirilməsini gözləmək biraz problem ola bilər. Məsələn, burada nümunə də var, kitabda da görərsiniz. Məsələn, sinifin evə buraxılması proseduru. Evə getməzdən əvvəl yoxla. 1. Stolum səliqəlidirmi? 2. Stolumun ətrafı təmizdirmi? 3. Ev tapşırığımı götürmüşəmmi? 3 dənə addıma riayət eləməlidir. Bəs müəllim bunu necə edə bilər? Deyə bilər ki, sevimli şagirdlər, prosedura əməl etdiyinizə əmin olmadan sinifi tərk etməyin. Dərsin sonuna 2 dəqiqə qalmış, mən sizə xəbər verəcəyəm. Siz partanızı və ətrafını təmizləyəcəksiniz. Evə götürməli olduğunuz şeyləri yoxlayacaqsınız. Yalnız bu zaman evə getməyə hazır olacaqsınız. Mən yaxşı yol deyəndə sinifi tərk edəcəksiniz. İndi burada müəllim məşq edir dəfələrlə. Sonra da, yəni bunu deyəndən sonra məşq elədir. Möhkəmləndirməyə gəldikcə bunu gündə bir dəfə məşq edir, yerinə yetirir və ona görə də artıq o əmələ gəlmiş olur. Və bu şəkildə də həmin prosedur sinifə əməli başı dəstək verir növbəti proseslərdə. Mən həmçinin sizə əvvəlki dəfələrdə demişəm ki, müəllimin davranışları da var. Müəllim davranışlarla da məşğul olmalıdır. Yəni, şagird davranışları ilə müəllimin işləməsi üçün müəllimin 2 cür davranış modeli var. Var reaktiv davranış, bir də var proaktiv davranış. Reaktiv davranış odur ki, öncədən bir plan hazırlanmayıb. Müəllim sinifə girir, məsələn, bunu müsahibədə də yoxlayırlar ki, sinifdə birdən şagirdin qəfil halı pisləşdi. Nə edəcəksən? Yəni, sən bunu plansızsan da sinifdəsən. Orada yoxlamaq istəyir ki, görəsən, müəllimin etməyəcəkləri şeylər ki var, onları edəcək. Məsələn, etməyəcək çərçivələr var da, qırmızı xəttlərə görə biz hərəkət edirik reaktiv davranışda. Məsələn, yardım eləyəndə nə etməliyik? Müəllim var ki, fikirləşir məsəl üçün də, fikirləşir deyir ki, mənim üçün əsas dərsdir, mən dərsimi keçməliyəm, uşağı tənəffüsdə baxaram, bu nədir, bu səhvdir. Çünki o proses zamanı müəllim hər şeyi saxlayıb, birinci uşağın sağlamlığına fikir verməlidir. Niyə? Sağlamlığı qorumaq müəllimin vəzifəsidir. Demək, reaktiv davranış nədir? Çərçivələr. Müəllim çərçivələr müəyyənləşdirir. Nə olursa olsun, uşağı təhqir edə bilmərəm. Nə olursa olsun, sağlamlıq təhdidi varsa, mən hər şeyi kənara atım, sağlamlığı qorumağa çalışmalıyam. Nə olursa olsun, şagirdə əl qaldırmaram. Reaktiv davranışın düzgün olması bu çərçivələrdən asılıdır. Yəni, sən heç bir şey hazırlamamısan, ancaq bilirsən ki, nə etməməlisən. Bu reaktiv davranışı yaradır. Proaktiv davranış nədir?
Sən davamlı olaraq ətrafındakı hadisələri müşahidə edirsən və görürsən ki, məsələn, bir müəllimlə şagird davranışı düzgün deyil, şagird müəllimə görə əsəbləşir, müəllim də şagirdə görə əsəbləşir. Demək, burada nələrsə düz deyil. Sən fikirləşirsən, bəs mən müəllimin yerində olsam, mən belə eləyərəm. Öz beynində bir plan var. Günlərin bir günü sənin başına həmin proses gələndə, sən beynindəki planı işə salırsan. Buna deyilir proaktiv davranış. Ümumiyyətlə, yəni biz təhsil elə bir sahədir ki, biz proaktiv davranışlara hazır olmalıyıq. Buna müəllimin tədqiqatçılıq qabiliyyəti deyilir ki, müəllim davamlı olaraq müşahidə eləməlidir ətrafındakıları, özünü həmin situasiyada olanda nə etməlidir, onu öncədən düşünməlidir. Reaktiv davranışlarda gənc müəllimlərdə biraz problem yaradır. Amma təcrübəli, uzun illərin müəllimləri artıq reaktiv olanda avtomatlaşır. Gənc müəllimlər sadəcə çalışmalıdırlar ki, nə etmək lazım deyilsə, nə etməməlidirsə, ona əməl etsinlər. Əgər nə etməməlidirsə, əməl eləsələr, reaktiv davranışları da qaydasında olacaq. Sinifin idarə edilməsində ən vacib məqamlardan biri sinif daxili konfliktlərin həll edilməsidir. Sinif daxilində konfliktləri həll etmək üçün 3 cür yol var. Sinif iclaslarının keçirilməsi, yazılı şəkildə ortaq dəyərlərin yaradılması, bir də xüsusi müəllim strategiyaları. Sinif iclaslarının heç olmasa ayda bir dəfə və ya 15 gündən bir dəfə keçirilməsi vacibdir. Sinif iclasları nədən bəhs edir? Bu həftə ərzində, bu 15 gün ərzində, bu bir ay ərzində baş verən problemlərin həll olunmasına. İki nəfər arasında konflikt varsa, biz onlara yol göstərməliyik ki, bu konflikti bu cür həll edə bilərdik. Həm də sinif iclaslarında belə bir deyim var, testlərdə görərsiniz. Şagirdin mədəni gizliliyini aradan qaldırır. Bu nə deməkdir? Dərs prosesində şagirdin hansısa bir jestini başa düşməyə bilərsən, tutmaya bilərsən. Amma sinif iclasında bilirsən ki, o bu jesti edirsə, demək bunu bildirmək istəyir. Artıq sənin yanında özünü mədəni şəkildə gizlədə bilmir. Sanki səmimiyyət yaranır da sinif iclaslarındakı uşaqlar bir-birinin xarakterini, xasiyyətini, empatiya qurmaq üçün öyrənə bilirlər. Yazılı şəkildə ortaq dəyərlərin yaradılması nə deməkdir? Müəllim konstitusiya yaradır sanki sinifdəki, biz nələri etməliyik? Sinifdən çıxanda məsələn xanımlara birinci yol verməliyik. Müəllimdən əvvəl sinifə daxil olmalıyıq, dərsə gecikməməliyik. Özləri bir 7-8 dənə qayda müəyyənləşdirirlər ki, bu bizim qızıl qaydamızdır. Onlara əməl etməliyik. Bir də var xüsusi müəllim strategiyaları. Onlardan ən maraqlısı seçim saatıdır. Məsələn, mən sizə keçən dəfə dedim, bugün onu izah edin ki, məsələn, Nazənin müəllimə ilə deyək ki, Rəqsana müəllimə deyirəm ki, birdən aranız pozulsa, siz necə barışarsınız? Deyir, yox, bizim aramız pozulmaz, biz dostuq filanı və deyirəm ki, yaxşı. Birdən pozulsa, gəlin yollar fikirləşək. Birinci yol məsələn belə olsun. Deyirlər ki, bir-birimizə əl verib barışarıq və küslüyümüz aradan qalxar. Tamam. İkinci yol təklif edirlər. Həmin gün evə gedərik, dərsə gələndə növbəti gün bunu unutmuş olarıq. Və yaxud 1, 2, 3 sayarıq, eyni vaxtda üzr istəyərək bir-birimizdən barışarıq. Yəni, bu seçimlərdə 5-6 belə bir şey fikirləşirlər. Hamısında məqsəd nədir? Barışdırmaq. Günlərin bir gün həmin küslülük yaranda deyirəm ki, bu çarxı çevirək. Hansı düşsə əməl edəcəyik. Çarxı çevirirlər, biri düşür və ona əməl edirlər. Beləliklə barışırlar. Bu da bir strategiyadır. Sonra burada var time-out. Time-out bilirsiniz də, voleybolda, handbolda time-out olur, fasilə. 2 nəfər mübahisə edirsə, müəllim olaraq time-out mədəniyyəti formalaşdırır. Yəni, qarşı tərəf desə time-out, demək, sən mübahisəni dayandırmalısan, müəyyən bir vaxt fasilə verməlisən, sonra təzədən gəlib mübahisə etməyə davam etməlisən. Time-out nədir? Əgər çox əsəbilik, çox stres varsa, time-out əsəbi nizamlamaya köməklik göstərir. Biz buna deyirik xüsusi strategiya. Bizim növbəti hissəmiz nədir? Effektiv müəllim-şagird münasibətləri. Bu, bizim sizə atdığımız PDF-dir. Sizin üçün burada açıq şəkildə vermişəm. Elə həmin PDF-dən də istifadə edərsiniz. Burada sizə nə lazımdır? Müəllimlərin üslubları. Görürsünüz, avtoritar üslub var, demokratik üslub var, humanizm var, həssaslıq var, empatiya var. Avtoritar üslub odur ki, müəllim özü diktə edir. Şagirdin heç bir səlahiyyəti yoxdur. Demokratik üslub odur ki, müəllim şagirdin fikirlərinə hörmətlə yanaşır.
Şagird əgər dərsi bəyənməsə də, müəllim ondan prinsip aparmır ki, sən niyə dərsi bəyənmirsən? Azad düşüncəyə önəm verir. Humanizm odur ki, müəllim əmrlə danışmasın. Məsələn, deməsin qələmi bura gətir. Desin ki, zəhmət olmasa qələmi bura gətir. Xahişlə danışırsa, bu humanizmdir. Həssaslıq odur ki, müəllim zarafat edirsə, bu lağlağaya çevrilməməlidir. Müəllim tənqid edirsə, bu təhqirə çevrilməməlidir. Çünki həssas yanaşmalıdır. Empatiya nədir? Özünü onun yerinə qoya bilməkdir. Özünü onun yerinə qoya bilirsə, deməli, onda empatiya vardır. Burada bir dənə nümunə göstərmişəm, tərbiyəçinin şəxsi nümunəsi. Mənim həmişə sevdiyim fikirlərdən biridir ki, müəllimin hərəkətləri sözlərindən daha çox məlumat verir. Ona görə atalar deyir ki, sənin hərəkətlərin elə ucadan danışır ki, nə dediyini eşitmirəm. Yəni, müəllim əgər qışqıra-qışqıra sinifdə deyirsə ki, sakit qalın, sinifdə uşaqlar sakit qalmayacaqlar. Çünki müəllim özü qışqıra-qışqıra bunu deyir. Müəllim özü yavaş-yavaş deməlidir, filan kəs sakit qal, filan kəs sakit qal. Müəllimin öz sakit şəkildə bunu deməsi sinifə bir mədəniyyət ötürür ki, və siz də sakit ola bilərsiniz. Biz buna deyirik, tərbiyənin 4 məşhur üsulu var. Onlardan biridir, 4-cüsü belə adlanır, tərbiyəçinin şəxsi nümunəsi. Bir dənə də burada mövzumuz var, effektiv müəllim-valideyn münasibətlərinin qurulması. Biz bilirik ki, müasir dövrdə valideynlərlə əməkdaşlıq müəllim üçün vəzifədir. Müəllimlərlə əməkdaşlıq üçün valideynlər üçün hüquqdur. Demək ki, biz tərəfimizdən yerinə yetirilən vəzifələrdən biridir valideynlərlə əməkdaşlıq. Bunlardan biri, məsələn, salamlama məktubunun yazılmasıdır. Deyək ki, ilin əvvəlində, 1-ci ayın sonunda və 2-ci ayın sonunda müəllim bir məktub yazır, əlyazma formasında şagird haqqındakı valideynə yazır ki, sizin övladınızda mən bu potensialları görürəm. Ümumiyyətlə bilirik də, elə uşaq yox ki, potensialı müsbət cəhəti olmasın. Müəllim müsbət cəhətlərini sadalayır və sonra valideynə deyir ki, biz uşağı inkişaf etdirmək üçün birlikdə çalışmalıyıq. Mən sizi inandırım ki, bu salamlama məktubu hansı bir şagirdin evinə daxil olursa, valideyn onu bir ömür özündə saxlayır ki, övladın haqqında görə nə qəşəng məktub gəlir. Həm də valideynlə müəllimin münasibətlərini sıxlaşdırır. Və yaxud valideynlərlə olan ünsiyyətin pozitiv əhval-ruhiyyəli olması. Niyə həmişə problem olanda biz izzat çağırırıq ki, bir dəfə də normal vaxtı çağıraq, bir pozitiv məzmunda izzat edək, bütün şagirdlərin xoş məlumatlarını çatdıraq, nəticədə valideynlə məktəb arası münasibət əmələ gələcək. Şagirdin irəliləyişi haqqında qeydlər göndərmək. Yəni, biz qeyd eləməliyik ki, sənin övladın əvvəlki həftədən bu günə qədər nə qədər irəli gedib. Unutmayaq ki, bir uşağı yalnız özü ilə müqayisə etmək düzgündür. Sinif saytının yaradılması, xəbər bülletinin yaradılması bu testdə düşmüşdür. MİQ imtahanı 2 il bundan əvvəl, keçən ildə düşmüşdür. Bu nə deməkdir? Deyir ki, əgər valideyni biz tapa bilmiriksə, telefona cavab vermirsə, evinə gedirik, evdə deyilsə, işinə gedirik, işdə bizlə görüşə bilmirsə, biz nə etməliyik? Biz onun üçün xəbər saytı və ya bülletin yaradırıq. Valideyn istənilən halda şəxsi kabinetə daxil olur, istənilən saatda öz övladı haqqında nəticələri görə bilər. Yəni, dünyada bu cürdür, bu beynəlxalq təcrübədir. Bizdə indi WhatsApp qrupları var, müəllim WhatsAppda da göndərə bilər. Yəni, söhbət ondan gedir ki, valideyn sən gələ bilmirsənsə, biz sənə gəlib çatdırmalıyıq bunu. Çünki bizim üçün vəzifədir, buna əməl etmək lazımdır. Pozitiv valideyn izzasını bayaq qeyd elədim. Bayramlarda, ad günlərində təbrik mesajlarını yazması buna xidmət edir. Formativ dəftər qeydləri də öz yerində. Valideynin sinif fəaliyyətindən cəlb edilməsi. Məsələn, yarış keçirirsiniz, analar öz qızları ilə birlikdə bir komanda olur, yarışır, yemək bişirmə yarışı. Və yaxud oğlanlar öz ataları ilə idman yarışına qoşulurlar. Bunlar nəyə xidmət edir? Valideynlə məktəb arasında, müəllim arasında münasibətin qurulmasına. Müəllim təşəbbüsü ələ almalıdır daimi olaraq, təkidli olmalıdır, ailə ilə empatiya yaratmalıdır, ailəni başa düşməlidir və bir də məxfiliyi qorumalıdır. Çünki biz uşaqları məktəbə səhvləri ilə veririk ki, müəllim bunu düzəltsin. Yoxsa müəllim bunun səhvini yadda saxlasın, gələcəkdə haradasa danışsın, onun üçün deyil. Müəllim ailə ilə bağlı da, uşaqla bağlı da bütün məsələləri məxfi saxlamalıdır, konfidensiallığa əməl etməlidir. Bu da oldu müəllim məktəb münasibətdə, valideyn münasibətinin tənzimləməsi. Deməli, dəyərli müəllimlər, biz sizə 3 dənə hissə təqdim elədik. Onlardan birinci hissə sinifin idarə edilməsi idi. Gözləntilər, prosedurlar, qaydalar, konfliktlərin idarə olunması.
İkinci hissə müəllim-şagird münasibətlərində üslublar idi. Biz üslublarla tanış olduq. Avtoritar, demokratik, humanizm, həssaslıq, empatiya və bir də ki, müəllim-valideyn münasibətinin tənzimlənməsi. Və xüsusilə bu mövzu son illər testlərə daha çox düşür. Salamlama məktubu və özü də bu salamlama məktubu eyni tema olmamalıdır ya. Yoxsa bir dənə yazım hər kəsə göndərim, yox. Hökməndir eyni vaxtda göndərərsən. Birini bu ay göndər, birini gələn ay göndər, amma uşağın özünə aid olsun. O məktub sırf bu uşağa, yəni diferensial yanaşmaq lazımdır da. Yoxsa eyni bir şey yaradım, kopya edeyim, hamısına göndərim, bu düzgün deyil. Müəllimlər, mövzu ilə bağlı sualınız kimə nə aydın deyil? Bizim izahımız bu qədər idi, bugünkü izahımız. Kimə nə aydın deyil? Rəqsana müəllimə, aydındırmı? Bəli, müəllim, aydındır. Çox sağ olun. Aha. Burada düzdür, buzqıran strategiyalarda demişdim. Buzqıran strategiya haqqında qısa bir şey deyim ki, əgər uşaqlar arasında yeni münasibətlər yaranırsa, bir-birinə çəkinirlərsə, müəllim müəyyən qədər oyunlar həyata keçirir və onların çəkinməsini aradan qaldırır ki, uşaqlar bir-birinə çəkinməsinlər, səmimiyyət yaransın. Bir sıra oyunlar var ki, sırf buna həsr olunur. Yox, əgər o çəkinəcəksə, utanacaqsa, sinif fəaliyyətlərinə aktiv qoşulmayacaq və nəticədə səmərəli mühit yaranmayacaq. Buzqıran strategiya bu deməkdir ki, aralardakı buzları əritsin, münasibətlər soyuq olmasın deyə. Belə, kimin sualı var? Kimə nə aydın deyil? Aynur müəllimə. Mən sizə gələn dərs buzduran strategiya haqqında da çalışacağam, qısa məlumat verim, amma o da bildiyiniz kimi, qeyd elədiyim kimi müəyyən oyunlardır ki, uşaqlara bir-birinə tanış olmağa kömək edir, bir-birinə inanırlar, məlumatları bir-birinə bölüşürlər, utancaqlığı aradan qaldırır, gərginliyi aradan götürür, ünsiyyəti gücləndirir, asanlaşdırır və s. Hamısı buna aiddir. Bizim bugünkü dərsimiz bu qədərdir. Mən sizinlə sağollaşıram. Testdə nəyi yazacaqsınızsa, mən onu qrupa yazacağam ki, və onu o şəkildə testdə işləyərsiniz. Yaxşımı? Kimin sualı olsa WhatsApp-a yazsın mütləq şəkildə, biz həmin sualı cavab verəcəyik. Oldu müəllim, çox sağ olun. Çox sağ olun.